malı vaxtında götürə bilərsiniz. Kombaynı birdən-birə 40 min, 80 min, 50 min verib ala bilmirsənsə, 20 il müddətində bunu al. Dövlət ona kömək edə bilər. Amma yenə deyirəm, dövlətin təşkilatı olan agrolizinqdəki texnikadan Halis müəllim bu xalq kəndə həmişə xüsusi diqqət yetiribdir. Özü bu kənddən böyük əlaqələri var, belə deyək də. Ən böyük kənddir bu zonaya. Bu ildə biz ona göstərişimizi vermişik, əlavə dolar tapşırarıq. Yəni, Muxaq kəndin taxıl biçin dövründə olsun, qardalı biçin zamanı olsun, diqqətdən yayılmasın. Siz özünüz Məhəmməd əmi da bir neçə dəfə müraciət edibsiniz. Ola bilər gec olubdur, tez oxuya bilərim. Razıyam. Gəl belə danışaq da, yenə mən deyəcəm, bir şey istəməyin qaydası var. O taxıl biçin dövründə çox qabarıq bir üzə verir özünü, əkində, səhvində də ola bilər özün bir üzə versin. Agrolizinq təsərrüfat hesablı bir təşkilatdır. Yəni, agrolizinq bankın mexanikləşdirilmiş bir formasıdır. O nə deməkdir? Agrolizinqdə var bir dənə traktor. Traktorun dəyəri 30 mindir. O 30 mini deməli vətəndaş da o texnikanı alsa ildə onun pulunu ödəməlidir. Leasingdə istifadə edərsə də o təşkilat da onun pulunu ödəməlidir. Və o öz işini planlaşdırmaq üçün müraciətlərə əsaslanır. Yəni sən də gəl traktor istə, bir 100 hektar, 200 hektar sahəsi olan adam da traktor istəsin. O təbii birinci müqaviləni kim bağlayıbsa rəsmi ona yönələcəkdir. İkinci kimin sahəsi böyüksə oraya yönələcək. Nəyə görə? Böyük sahələr əkiləndə, biçiləndə, səpiləndə, qulluq olanda yanacaq sərfiyyəti azalır. Nəyə görə? Texnikanın transfer məsələsi var da, yol xərcləri, nəqliyyat xərcləri azalır. Ona görə yenə deyirəm, kimin texnikaya ehtiyacı varsa indidən, bir ay qabaqdan, 10 gün qabaqdan leasingə müraciət eləməlidir. Leasing bilməlidir ki, Muxaq kəndində mənim əkəsi 50 hektar yerim var. 50 kişinin yeri, Vəli kişinin yeri, Məhməd kişinin yeri. O da işini planlaşdırıb texnikanı buraya gəlir. Yoxsa taxılı biçəsi gün gəlirlər ki, taxılı biçmək istəyirəm kombayn. Kombayn biçindədir də, Abdullah Mahmudov müqavilə bağlayıb da aparıb qüsurda biçdirir. Məsəl üçün deyirəm. O gəlib başqasının yerini biçməyəcəm. Ona görə də hər şey planlı idarə olmalıdır, planlı istənilməlidir. Yenə deyirəm, müraciətlərin sayı çox olsa onun imkanı var ki, qonşu rayonlardan kömək istəsin, texnika gətirsin. Deyirdim, müraciət eləmirik, müqavilə bağlamırıq, iş gəlib çatanda başlayırıq ki, bəs texnika yoxdur, ay haray, amanı daddır, hökumət kömək eləmir. Belə şey yoxdur. Müraciəti vaxtında eləmək lazımdır ki, vaxtında texnikanı götürə bilərsiniz. Başqa kimi sual var? Ulan hükümə. Buyurun. Bu yüzəşli kübrənin üstündən keçildi. Deməli, bazarla, yəni leasingdə, elə bir ki, eyni qiymətdir. Bu məsələ nə deyə bilərsiniz? Mən onu prosesə izah edeyim. Keçən də bu yana gübrənin qiyməti dəyişməyib. Yəni, qalxmayıb. Keçən də bu problem var idi, bu ildə var. Belə deyək də, bu bizim leasingdə o mümkün də döyürə olsun. Deməli, Aran rayonlarında böyük sahələr olan fermerlər, o gübrəni sərtdi, sərtmədi, belə deyək də, 26-30 sentinerini götürür. Biz gübrə verəndə o sentineri götürürük. O fermerlərdə özlərinə düşən gübrəni alırlar, biz necə alırıqsa biz alırlar və onu səpmir. Və onu, belə deyək, üstündən bir 5 qəpikdə, 10 qəpikdə qoyub, satır hansısa dəllala, dəllala gətirir onu bazara. Və bəli, son nəticə elə çıxır ki, bazarla leasingdə qiymət eynidir. Amma leasingdəki qiymət həmin o gübrəni mənə işdə. Həmin o press grantı da var, yəni Agrolizinq Açıq Sərhədlər Cəmiyyətinin prezidenti Əli Bayramovun imza mühürü ilə təsdiq elədiyi qiymət var. Orada bir kisəsi arzusa 10 manata yaxın gəlirdi, belə deyək. Göstərmişəm də. Yəni o mənə o qiymət dəyişməyib. Sadəcə bunu mən yenə deyirəm. O bizdən asılı olan şey deyil, bu bazar iqtisadiyyatdır. Kimsə haradansa alıb satırsa, o bizim günahımız deyil. Yəni bizim böyük nəzarətimiz də var, çalışırıq ki, gübrə ancaq fermerə birbaşa leasingdən gəlib çatsın. Bu dəqiqənin özündə leasingin anbarında gübrə var, azot gübrəsi. Şum altı üçün fosfor gübrəsi də ayrılmışdı, lakin köhnə olduğuna görə leasingin müdürü onu gətirmədi. Mən belə hesab edirəm ki, düz deyilədi.
Amma azot kübrəsi bu dəqiqədə var. Kimə lazım olacaqsa yayda indidən öz sifarişini edib götürsün. Sonra yenə də iş məqama çatanda deyəsiniz ki, bizə gübrə çatmaz. Buyurun. İki məlum, mən bu uşaq bağçaları ilə əlavədə bir neçə yoldaşları təklif elədi. O Musa adaş da onu elə demədi, bu nəyə lazım, elə demədi. Təmir olmana sağ olsun, təzəsinə sağ olsun. Bu qədər kənd gündən günə inkişaf edir. Bax, gəlib aşağı. O başqa məsələdir, deməli. Bax, çatıbdır. Mən təklif edirəm, xahiş edirəm. Siz orada 2014-cü ilin tikinti planına onu saldırasınız ki, xahiş edirsiniz ki, iki dənə də mümkün qədər. Bax, o İmanqul zonasında hamı cavan ailələrdir. Orada bir dənə bina da var. Normal bir əl gəzdirilsə, normal bir şey olsa, o mümkün. Mən xəcalət çəkirəm. Mən gidib talanın bağçalarını bir-bir gəzirəm ki, mən ora nəvələrimi qoyum. Şəhər bağçalarını gəzirəm. Aydındır. Ki, nə olur bu boyda zəhmətkeş muxaqlılar gedib talada hansa bağçalarını baxsın deyir ki. Aydındır. O məsələ başqa məsələ. Onu xahiş edirəm. Bu başqa məsələnin başqa cür qoyuluşdur. Başqa cür. Nəyin də deyim? Mən bizim zona üçün agrolizinq ucar mecray baza deyək, keçmiş bazada yerləşir, Zakitalo zonası üçün. Mən orada o texnika ilə əlaqədar olmuşam. Orada hansı istəsən texnika var, pres bağlayanından tutmuş, hamısı var, o drabikadan tutmuş. Onu da mən orada şəxsən əlməlimin yanında da olmuşam, müəyyən işlərlə əlaqədar, kombayındır, müəyyən şeylər. Onlar mümkündür. Orada gəldi, birinci ödəniş vəsaiti yüksəkdir. Birinci ödəniş. İlkin ödəniş. 10%-dür mü? Şimdi 10% olanda 110 min manata şeydi kombayın sambula 110 bin manata. Hardasa təsəvvür edeyim birinci ödəniş. Yani 10 binə gəlib çıxdı. O qarğıdalı biçən xeder də biz gətirmişik orada. Həmin kombayın həm qarğıdalı biçin həm buğda biçin. O birisi o iri biz keçmişdəki kimi çəqayla yığan orada yox idi. Yoxdur. Müraciət edəndə olmadı. İndi yəni dediyim mümkündür amma ilkin ödəniş. Sonra da bizdə əkin sahəsi yarım hektar mən əkirəm 1 hektar elə sahələrdə gəzəcək. Mən deyəndə gəlirsiniz də. Şəxsən Mahmud Abdullah ilə yaxın münasibətim üçün bu il o kişi qarğıdalı biçməkdən ötürü haralar gəzmədi. Səllim malın əlindən o qarğıdalı saxlaya bilmirdi bu qədər vəsait. O malı da ya icra hakimiyyətindən, ya rayondan gəlib kimsə onu eləmir. Özümüz eləyirik. Nə olub, bütün hamısı düşüb əlində şeylə yolun qırağında zizibil təmizliyir. Nə olub, özümüz yaptırıq da kim atır onu? Mən xahiş edirəm bu bağça məsələsini, su məsələsini. Aydındır. Başqa sualın yoxsa? Sağ olun. Buyur, Aksaqqa. Sağ ol. Ama sağ olsun devletimiz. Dikim de kuruldu maşallah razı yok. Ama dikim mi falan? Birden yukarı bina var. Hele de özenliği tabii. Aksakal, rayonda, ben sizin sualınızı başa düştüm. Rayonda haradasa minden yukarı ev var ki, hele dikilecek. O ile nazirlik ne vaxt pul ayrılacaktı, ne vaxt pulara təhvil verecek varsa dikilecek. Cənab Prezidentin göstərişi, tövsiyəsi varsa, heç kim ondan qaçan deyil. Özü də bilirsiniz ki, bu dəfələrlə deyilibdir, bəlkə bu zalda deyilibdir. Tikinti işlərinin aparılması icra hakimiyyəti səlahiyyətində deyil. Sadəcə, tikinti prosesində, təhvil təhsil prosesində icra hakimiyyəti bacardıqca çalışır ki, cəmaata kömək olsun, cəmaat istəyən kim olsun. Belə deyək də, siz bizim vətəndaşlarsınız. Amma tikintiyə pulun ayrılması, tikintinin aparılması, hamısı Fövqəli Hallar Nazirliyi və podraqçı təşkilatlarının əlində olan bir şeydir. Və məlumat üçün deyirəm ki, rayonda haradasa minə yaxın ev var ki, tikilməyini gözləyir. O cümlədən yəni ki, sinkidən, onun içindədir. Pul ayrılanda tikəcəklər. Allahdan səbir. Sağ olun. Var olun, hörmətli olun. Gəldiniz var. Çox sağ olun, hamınıza. Minnətdarlığımı bildirirəm.